Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev Natiq Qasımova Azərbaycanın Milli Qəhrəmanı adının verilməsi ilə bağlı sərəncam imzalayıb. Milli Qəhrəmanın qardaşı Nofər Qasımov ölkə rəhbəri Ali Başkomandan İlham Əliyevə təşəkkür edib. O bildirib ki, uzun illər sonra qardaşının şəhidlik zirvəsinə ucalmasına ən yüksək qiymət verilib. Özüm, ailəm adından ölkə rəhbəri Ali Başkomandan İlham Əliyevə təşəkkür edirəm. Qardaşımın qanı yerdə qalmadı, cənab Ali Başkomandan qardaşımı ən ali fəxri adla mükafatlandırıb.